Ama Emir, benim bugün ilk görmeli olduğum işlerden biri, daha doğrusu yani iş de demek olmaz, Ulduz filmini Mütləq şəkildə biz onu izleyeceğim. sitat olaraq gətiririk və əzbər, hətta dublaj edə bilərik belə gənc çağlarımızdan böyük həvəslə seyr etmişik Nasıl və bu nə yaxşı filmlerle ki, büyümüşük? bəli, Azərbaycan Televiziyası Radiosunda Qızıl və Tükənməz Fondu var ki, biz ona müraciət etdikdə istənilən halda bu video sürətlər hazırlanır və eyni zamanda çətin elə bir əlamətdar tarixi gün və yaxud da bayram tapılar ki, həmin filmlər bizim telekanallarda təqdim olunmasını istər Azərbaycan Televiziyasında, istər Mədəniyyət Telekanalında, istər Azərbaycan Radiosunda bu haqlı verilişlər, proqramlar hazırlamasın. Ve ne yaxşı ki, bu cür aktörlerin Azerbaycan teatr tarixine öz adını yazdırmış aktörlerin hayatını, yaradıcılığını yaxından izleyen, zengin məlumatları olan yaradıcı insanlar var, mütəxəssislər var, ziyalılarımız var. Elə onlardan biri, əlbəttə ki, sənətşünaslıq üzrə fəlsəfə doktoru Rafiq Məlim Sadıq. Hoş gördük, sabahınız xeyir olsun. Sadıq, sizi bir daha salamlamağa. Minnettarıq, geldiniz. Çok sağ olun. Mən sizə gələ-gələ qulaq asırdım. Mədəniyyət kanalının aparıcıları yüksək sənət biliciləridir. Bütün sahələrdə, xüsusilə teatr sahəsində təqdim etdiyi qonaqları o dərəcədə sevgi, məhəbbətlə təqdim edirlər ki, mən indi başka söz tapa bilmirəm. Başqa cür mümkün deyil, Rəhmən. İstəsəz əyləşin. Sizdən izləyən sözləri çox xoşdur. Həmişə olduğu kimi əl dolu gəlmiş. Əl boş gəlmiş. Nə yaxşı, nə gözəl. Dünən Azərbaycan teatr günüydü. Bəli. Teatr terminləri lüğəti. Şey. Azərbaycan teatr tarixi. Bu Rafik teatr sanırım. Tarixində Bəşir Səfərovun ayrıca bir səhifə almışdır. Və mən xüsusi olaraq sizə xoreografiya sənəti incə sənətin ən gözəl nümunələrindən biridir. Çünki xoreografiya ecazkar bir aləmdir. Orada belə gözəl xanımlar özlərinin və sənətin zirvələrinə qalxa bilən sənətkarlar. Və sizə bu xoreografiya sənətinə dair bu terminlər lüğətini və mən bilirəm ki, gələcəkdə siz ki, televizorda belə çıxış edirsiniz, kino sahəsində sizi mütləq filmlərə çəkmək lazımdır ki, Azərbaycan filminin estetik gözəlliyi sizin simanızda gözlərilsin. Çok teşekkür ederim. Duel şeklinde mümkün. İzahlı bir bakım size təqdim edelim. Çok teşekkür ederim. Rəhmən. Çok incəsiniz. İstəsəz əyləşin, Rəhmən. Çok sizə yoxsa saxlayıb. Her birini mütləq şəkildə oxuyacaq. Mütləq. Çok sağ olun. Ve yararlanacaq. Ne yaxşı ki, Rafiq müəllim, bu haqda söhbət açdıqda bizim görkəmli ziyalımız olarak bizi dəvət etdik və siz dəvətimizi həmişə olduğu kimi qəbul etdiniz. İşiniz çox mürəkkəb qrafiklə sıx bağlıdır, amma yenə də vaxt tapdınız və səhər çağına canlı telefirimizə gəldiniz. Böyük məmuniyyət. Minnətdarıq. Nurlu işıqlı insan və bəzən tamaşaçılar seyr etdikdə düşünürlər və belə bir fikir təfəkkür yaranır ki, bu insanın qətiyyən problemi olmayıb, həyat çətinlikləri ondan vaz keçib. Amma biraz əvvəl biz audiovizual formatda məlumatlar da təqdim etdikdə görünürdü ki, onun həyatı bir o qədər də asan deyildi. Keşməkeşli çətin yolları keçəndən sonra bu sənətin incəliklərinə yiyələnib və tamaşaçıların böyük rəğbətini qazanıb və son günlərinə qədər bunu saxlaya bilirdi. Çünki bu sənət o qədər mürəkkəb və çətindir. Əslində, gülüş ustası olmaq, bəlkə də dramatik aktorlardan hər hansı bir, heç kəs məndən inciməsin, yəni bu aktorları əgər biz qeyd ediriksə, çətindir o obrazı yaratmaq, tamaşaçını inandırmaq və hər zaman əgər tamaşaçı ondan bunu gözləyirsə, bunu ona ötürmək, bu enerjini ona vermək və dəfələrlə bu obrazları yaşatmaq teatr səhnəsində canlı olaraq, eyni zamanda filmlərdə, tamaşalarda bu çox mürəkkəbdir. İnsan... Öncədən dediyim fikri siz təsdiq elədiniz. Sizdə bir teatrşünas ruhu var. Teatr məhəbbəti var. O qədər deyil, Rəhmən. Yəni, həm söhbət olanda biz də hazırlaşırıq və düşünürük ki, belə də olmalıdır. Əsl aparıcı gərək həm söhbəti nədən danışdığını, mövzuya uyğun olaraq nə münasibəti bildirəcəyini. Eyni zamanda redaktorlarımız da dinləndən çalışırlar ki, Rəhmən, bu söhbətimiz bax belə başlasın. Maraqlı olsun, zəngin olsun. Buyurun, buyurun. Təşəkkür edirəm. Əvvəla onu qeyd edək ki, May, bax bu ay, mart ayı, bayramlar ayıdır. Və bayramlar ayının ilk akortunu xanımların, qadınlar bayramı 8 martda vuruldu. Və bu akort davam edir. Ayın 10-u isə Azərbaycan teatr günü idi. Dünən böyük təntənə ilə qeyd olundu. Birazdan sonra Azərbaycan xalqı qələbə sevinci ilə qələbə nuruzunu qeyd edəcək. 27-si isə Maralı Beynəlxalq Teatr Günü qeyd olunacaq. Yəni, bu mart ayı bizim üçün teatral bir aydır. Xüsusi və xüsusi olaraq bu teatrallığın özündə bir
bayramlıq, özündə bir təntənə. Azərbaycan xalqında böyük ruh yüksəkliyi var qələbəmizdən sonra və bu təntənəni biz əlbəttə ki Qarabağımızda qeyd edirik və qeyd edəcəyik də. Və bir cəhəti də xüsus olaraq qeyd edim ki, Tanrı bizə Azərbaycan xalqına mart ayında böyük bir yaradıcı istedad çələnci bəxş elədi. Onlarla aktorlarımız Abbas Mirzə Şərifzadə, Sidqi Ruhulla, Ağadaş Qurbanov, Ələsgər Ələkbərov və son dövrdə isə mən laf elə Şəfiqə xanımın adını da çəkmək istəyirdim ki, bu ayda doğulublar. Bu böyük sənətkarlar Azərbaycan teatrı, mədəniyyətinin, kinosunun inkişafında elə qeyri-adi zəhmət sərf ediblər ki, bu teatr indiyə qədər yaşayır, inkişaf edir. Və xüsusi olaraq o dövrdə bu sənətkarların əməyin nəticəsində Azərbaycan teatrı ittifaq miqyasında, SSRİ dövlətlərinin içərisində ən yaxşı tamaşalardan biri kimi Moskvada göstərilən tamaşalarda iştirak ediblər, qələbə qazanıblar. Məhz bu aktorları, bu aktorların davamçısı kimi biz bugün Bəşir Səfəroğlunu da qeyd etmək lazımdır ki, çünki siz düzgün qeyd elədiniz ki, Bəşir Səfəroğlunun həyatı keşməkeşli olmuşdur. Və aktor sənətinin bir maraqlı cəhəti var ki, aktorun ən çətin anı nədir? Həvəskarlıqdan peşəkarlığa gedən yol. Sadəlövlükdən müdrikliyə gedən yol. Bu yolu aktor elə keçməlidir ki, və müdrikliyini qeyd edəndə bütün tamaşaçı Azərbaycan xalqı qeyd eləsin. Bax, Bəşir Səfəroğlu da belə bir sənətkarlardan olmuşdur. Bəşir Səfəroğlu xüsusi olaraq Azərbaycan musiqili teatrın yaranmasında və elə bir dövr olur ki, Bəşir dövrü deyiblər o dövrdə. Azərbaycan teatrı məhz belə aktorlarla tanınıb, musiqili teatrda, bax siz indi göstərirdiniz o kadrları, fragmentləri vardı. Bəşir Səfəroğlu Azərbaycan teatrının, musiqili teatrının görkəmli sənətkarlarının içərisində özünə xüsusi elə bir yer seçib tutur ki, o bir ansamblla Azərbaycan musiqi teatrının gözəlliyini, estetik... Sanki imzasını atıb Rafiq müəllim ora, öz imzasını atıb. O möhürünü vurdu, ömürlük ondan sonra o rolların ikinci möhürünü vuran aktör olmadı. Və maraqlı cəhətdir ki, bax, onu da xüsusi olaraq qeyd edin ki, bizdə 1948-ci ildə SSRİ Nazirlər Kabinetinin əmri ilə teatrlarda özünə maliyyələşdirilməyə keçirildi. Və o zaman bir çox teatrlar bağlandı, o cümlədən musiqili teatr da bağlandı. Amma musiqili teatrın gələcəkdə açılmasında böyük sənətkarlar, Şəmsi Bədəbəli, Sultan Dadaşov, Lütfəli Abdullayev, böyük zəhmət çəkdilər və bu zəhmətin içində Bəşir Səfəroğlunun da əməyini qeyd etmək lazımdır. Və onlar hətta o teatr bağlanmasına baxmayaraq, Dəniz kənarı parkda bir studiya, musiqli komediya studiyası yaratdılar, orada tamaşaları göstərdilər. Bu Bəşir Səfəroğlu cəmi 44 il ömrü sürüb. Amma bu 44 ilin ömrünün hər bir ilini mənalı keçirdim və hər bir ilini o teatra həsr edib. Maraqlı faktdır ki, o 16 yaşında 41-ci ildə müharibəyə gedib və bir ildən sonra yalanıb qayıdıb. O zaman onun qulaqları da tutulub, dili də tutulub. Lakin müharibədən qabaq Niyaz Şərifov onu teatra dəvət etmişdi. Onda teatra bir məhəbbət oyatmışdı. Bu məhəbbəti... Ola bilsin ki, onda olan istedadı da sezmişdi. Bəli. Amma maraqlıdır ki, bunun qulaqlarının açılmasında, dilinin açılmasında səhniyə olan məhəbbət, dramaturgiya sahəsində onun mütaliəsi və teatrın oyatmaq, ayıtmaq, qaldırmaq həvəsi, arzusu bunu dilini aça bildi. Və dinini açdı və beləliklə də mən deyim sizə ki, bax, 56-cı ildə teatr açıldı, 54-cü ildə olan kollektiv yaradaraq teatrın açılmasında kömək elədilər və 1956-cı ildə Şəmsi Bədəbəli xalq artisti professor teatrın bədii rəhbəri rejissoru təyin olundu və beləliklə də teatr öz axarıyla, öz sevinci ilə yaşaya bildi. Bəşir Səfəroğlu teatrın repertuarını yaşatdı və repertuarı da özündə yaşatdı. Onun, buyurun. Buyurun, buyurun. Onun maraqlıdır ki, bu dövrdə Azərbaycan bəstəkarlarının,
Üzeyir Hacıbəyevdən tutmuş son dördə Əlağa Kürçaylıya qədər. Hətta siz burada kadr göstərdiniz Şəxəli Qurbanın milyonçunun dilənçi oğlu. Bu burada yaratdığı obrazlar gələcəkdə xalqın dilində elə bir ki bu zərb məsələ çevrildi onun dedikləri. Onun obrazını nümunə çəkdilər. Sizə bir çox maraqlı bir fakt deyəcəm. Maraqlı fakt ki o da nədən ibarətdir? Mən bunu özüm şahidi olmuşam. İndiyə qədər dediyiniz də çox maraqlıdır bizim üçün. Yok, amma bunu da böyük həvəslə siz bilirsiniz ki Əhməd Ər Hardadır filmində Əhmədlərin biri sərxoş rolunda çıxış edib. Bir valideyn müraciət eləmişdi. Dedi ki mənim sərxoşluğumu içkiyə alüdəçiliyimi atmağımda məhz onun rolu Bəşir Səfərovun rolu möhkəm böyük təsir olur. Qızım bir gün filmə baxanda gəlib ataya demişdi ki, ata, sən bax içəndə elə bir adama oxşayırsan. Mən o filmə baxandan sonra Bəşirin oyununa o qədər mənə təsir elədi ki, mən içkinə sağollaşdım. Sənətin tərbiyəvi əhəmiyyəti bundan ibarətdir. Bundan əlavə də, o, siz bilirsiniz ki, az filmlərdə, iki filmdə çəkilmişdir də, Ulduzda, bir də ki, Əhməd Hardadır. Amma Tacik filmdə isə Molla Nəsrəddin 16 qəhr. Orada Tacik filmdə onu o qədər bəyənmişdilər ki, demişdilər ki, bu Molla Nəsrəddin bütün Qafqaz ölkələri, müsəlmanların Molla Nəsrəddinin təcəssümüdür. Onda yumor hissi, onda xüsusi olaraq qeyd edim ki, o yumoru ayrı-ayrı obrazların xasiyyətinə uyğun olaraq tapırdı. İstər teatrda, istər kinoda yaratdığı obrazların hər biri ilə tamaşaçını düşündürməyi bacarırdı dövründə və bugün də eyni hissləri istər yaşlı nəsil, istər də gənc təbəqə, gənc nəsil izləyəndə əlbəttə ki, oradan özünə məxsus nələrisə götürməyi bacarırdı. Mən deyərdim ki, Azərbaycanda gülüş mədəniyyəti yaratdı o. Bəli. Azərbaycan səhnəsində gülüşün etalonunu göstərə bildi. O Azərbaycan səhnəsində üçlük, yəni bax Lütfəli Abdullayev idi, Nəsibə xanım idi, o idi. Ondan sonra bunlar bir üçlük kimi Azərbaycan musiqi sənəti ilə teatr sənətinin çalağına nail olaraq yeni bəstəkarlar teatra gətirdilər. Yeni dramaturqlar teatra gətirdilər. Teatr tərbiyəli bir ocağa çevrildi. Və o dövrdə ən maraqlı cəhət odur ki, o dövrdə musiqili teatra bilet tapmaq çox çətin idi. Musiqili teatrın sədası hər yerə yayılmışdı. Bəşir Səfəroğlu da bu sədanın içində bir müğənni idi də. Rəfəl, hazırda redaktorumuz bizə deməsəydi, vaxtın nə dərəcədə tez keçməsini biz heç hiss etməyəcəkdik. Və bilirik ki, Bəşir Səfəroğlunun yaradıcılığına hər birimiz olduğu qədər siz də xüsusi həssaslıqla yanaşırsınız, amma sizin dərəcədə ola bilməz. Və gecə siz özünüzə məxsus olan misralar belə ərsə gətirmişsiniz ki, onları xahiş edəcək hazırda. Bizim üçün biraz əvvəl səsləndirdiniz, amma əgər etiraz etmirsiniz, tamaşaçılar da onları eşitsinlər, şahid olsunlar. Olar mı? Xahiş edək sizdən. Elə isə buyurun, xahiş edəcək. Mən bir cümlə də deyim, ondan sonra mənim bir sətrim var. Onu oxumaq istəyirəm. Buyurun, məmnuniyyətlə. Stanislavski deyib ki, aktyor digər sənətlərdən fərqlənəndirici bir xüsusiyyəti var ki, o da nədən ibarətdir? Digər sənətkarlar o həvəsi gələndə, ilhama gələndə yaradırlar. Amma aktyor afişada tamaşanın təqvimi göstərəndə o ilhama gəlməyi bacarmalıdır. Bax, Bəşir Səfəroğlu da hansı gündə, hansı saatda onu oyadırdınsa, o ilhamlana bilirdi. Məsələ, əsr aktyorda oldu. Əsr aktyorun odu. Mən sizə belə bir sətir oxumaq istəyirdim. Çünki mən onun vurğunu olmuşam. Mən bəzi elə yerlərdə olub ki, mən ona yaxınlaşmışam, söhbət də eləmişəm. Maraqlıdır ki, o insanların vəzifəsindən yaxud asılı olmayaraq hər bir insana övladı kimi, balası kimi və yaxud da ki, səmimiyyət o dərəcədə yüksək idi ki, gələndə, görüşəndə onun baxışları insanda həvəs oyadırdı. Buyurun, misraları eşitək, buyurun, Rəkmən. Tamaşadan misal çəkdim də, dedi ki, ölümün də qıdığı gəlir, güldürərdi Bəşir Səfər. Vurğunu idi milyon nəfər. Bəşir getdi, Xəzərdən də soyuq dəydi teatrın səhnəsinə. Aktyorlar öyünmədi sinəsinə, dözülmədi nazirliyin tənəsinə. Sağaldaraq, güldürərək saldı həşir, afaq Bəşir, afaq Bəşir. Çünki bunu ona görə yada saldım ki, bir saat ata sənət genlərini Bəşir
kızına vermişdi. Və kızı da hal-hazırda mən ona bax bu ekran vasitəsilə. Biz də televizor vasitəsilə salamlayırıq Afakanlı. Son dərəcə böyük bir hörmətimiz var. Ata ənənələrini yaxşı mənada inkişaf etdirərək atanın sənətinə qayğı götürüb yaşadığına görə Afak sənə təşəkkür edirəm. Bu isə digər mövzudur Afak bəyəm. Afak biz səni ata kimi ekranlarda gözləyirik. Bəli, minnətdarıq. Biz sizin gəlişinizi gözləyirik böyük həvəslə Afak bəyəm. Və nəhayət ki, bugün nəsib oldu. Minnətdarıq, nə gözəl ki, biz qüdrətli sənətkar haqqında söhbət açdıq. Sənətşünası üzrə fəlsəfə doktoru Rafiq Sadıqov bugün qonağımız idi. Siz belə sənətkarları tez-tez cəmaata yada salaraq, yaddaşlardan silinməyə qoymursunuz. Və söhbət odur ki, xalqımızın belə dahi sənətkarların yetişməsini bir daha yada salıb Azərbaycan xalqının böyüklüyünü qeyd edirsiniz. Azərbaycan xalqı digər xalqlar içərisində öz təntənəsi ilə və son dövrdə qələbəsi ilə fərqlənir. Orada sözün zəhmətiniz, əməyiniz böyükdür. Ona görə sizə təşəkkür edirəm. Bizim işimizdir. Çox sağ olun ki, dəyər verirsiniz. Sizin kimiz yalnız bunu qeyd etsə bizə nə xoş. Minnətdarıq. Yenidən görüşənə dək xahiş edirik ki, bizim növbəmizdə yenə gələrsiniz. Gələn dəfə gələndə yeni bir söz qaldı. Mütləq şəkildə. Bəli. Biraz əvvəl də Rafiq müəllim söyləmişdi ki, nə gözəl ki, bu haqda əgər söhbət açırıqsa, sanki bu taleyin qismətidir mən deyərdim. Doğum və anım tarixi belə mart ayına təsadüf edir. Teatr gününə və eynən də Novruz bayramından sonra tükənməz bir mövzudur. Yenidən müraciət edəcək, amma müxtəlif mövzulara həsr olmuş səhər çağı davam edir.